Ölkəmizdə Azərbaycan dilinin saflığının qorunmasına və inkişafına xüsusi diqqət yetirilir. Trend xəbər verir ki, bunu Milli Televiziya və Radio Şurasının sədri Nuşravan Məhərrəmli Azərbaycanda teleradio yayımçılarının ədəbi dil normalarına riayət edilməsi sayəsində bu ilin avqust-sentyabr aylarında aparılan teleradio yayımçılarının proqramlarının monitorinqlərinin nəticələrinə dair konfransda deyib. Nuşravan Məhərrəmli bildirib ki, Azərbaycanda fəaliyyət göstərən bütün qurumlar, o cümlədən kütləvi informasiya vasitələri, Azərbaycan dilinə diqqət və qayğı ilə yanaşmalıdır. Çox təəssüf ki, televiziya və radio məkanında Azərbaycan ədəbi dili ilə bağlı problemlər qalmaqdadır. Monitorinqlərin nəticələri göstərir ki, vəziyyət ürəkacan olmasa da, müəyyən irəliləyiş var. Əvvəlki illərə nisbətən Azərbaycan ədəbi dilinə müəyyən dərəcədə riayət olunur. Şou xarakterli verilişlərdə ədəbi dilin pozulması, jargon ifadələrdən istifadə edilməsi baş alıb gedir. Bu məsələni daim diqqətdə saxlamaq lazımdır. Milli Televiziya və Radio Şurasının sədri qeyd edib ki, teleradio məkanında çalışan aparıcılar və diktorlar Azərbaycan ədəbi dilini səlis və mükəmməl bilməlidirlər. Biz bu məsələlərdə daim kanallarla normal münasibətlər saxlamışıq. Teleradio məkanında ədəbi dilin yerini daha çox məişət dili tutur. Əgər Azərbaycan ədəbi dili qorunmursa, bundan narahat olmaq lazımdır. Bununla bağlı söhbətlər aparılır və tədbirlər görülür. Digər problemlərdən biri də qloballaşma prosesində güclü dövlətlərin siyasətlərini öz dilləri vasitəsilə həyata keçirmək istəyidir. Ancaq mümkün qədər bu təsirlərin qarşısını almalıyıq. Teleradio kanalları bu məsələdə cəmiyyətə nümunə olmalıdır.